Mr. Wild. Mr. Wild. Ali məhkəmədən sonra yuxarı məhkəmə instansiyası sadəcə konstitusiya məhkəməsidir. Bildiyimizdə həmin məhkəmə qərarı var. Ali məhkəmənin qərarına baxılır burada. Onun icrası ilə baxım, hörmətli vətəndaş. Əzizim, salam əleyküm. Adınız nədir birinci? Mənim adım Muxtar Mustafayevdir. Vəkiliyim var amma. Siz izah edin ki, ona o işə baxılmır. İzah eləməniz. O da qərarın bağlı narahat olmur. Bu kişi onun əvəzinə gedib, kişi dediyin adam o təhəlliyə, qulaq asma, kişi dediyin adam, qulaq asma, kişi dediyin adam, bir dəqiqə durun. Beş il mən də sənə deyim də, bu hamı işsiz də, elə formada deyirsiniz. Bu hamı işsiz səni bir dəqiqə cəzə götürür. O kişi deyirsiniz şəxsiyyət, bir kişi, qadını,